Kesə. Açığım, mən çoxdan Bakı Şəhər İcra Hakimiyyətinin başçısı Eldar Əzizova təşəkkür etmək istəyirdim. Məqam düşmürdü, amma bugün də oradan da məqam yaranıb. Mən Eldar Əzizova təşəkkür etmək istəyirəm. Dünən bizim saytlarımız, demək olar bütün saytlar Eldar Əzizova, yəni dünyasını dəyişmiş Tunçalı Əliyevanla bağlı hamı ona təşəkkür edirdi. Yəni de, problemsiz, heç bir problem yaratmadan onun dəfni üçün yer ayırdı. Bakı Şəhər İcra Hakimiyyətinin başçısı Eldar Əzizov. Buna görə sizə təşəkkür edirəm medianın adına, jurnalistlərin adına, hörmətli Eldar müəllim. Və elə Tunçalı Əliyevanın topuş bacı deyir də, belə insanların arasında belə deyilir. Elə onun ailəsinin, yaxınlarının, doğmalarının da adına sizə təşəkkür edirəm. Jurnalistlərin adına, Sarı Səfranın adından təşəkkür edirəm. Eldar müəllim, siz təəssüfkeşsiniz, siz həssassız, siz çox məsuliyyətli insansız, qoy onu sizə deyim. Mən bunu sizə gördüm, şahid oldum. 30 il idi sərəncam ala bilmirdim. 31 il idi. Siz o sərəncamı bir saatda, bir saatin içində mənim mənzilimə siz sərəncam verdiniz. Daha doğrusu verdirdiniz. Və buna görə sizə təşəkkür edirəm. Siz bir ailəni sevindirdiniz. Tüzalı Əliyevanın ailəsini sevindirdiniz. Doğmalarını, yaxınlarını, sənət adamlarını. Allah sizə can sağlığı versin. Eldar müəllim, həmişə deyək ki, bizim Eldar Əzizov kimi Bakı Şəhər İcra Hakimiyyətinin başçısı var, jurnalistlərin dostu var, ünlü adamların dostu var. İnsanlar bir ağır məqamda düşünsün ki, bizim Eldar müəllim var və həmə sizi axtarsınlar. Təşəkkür edirəm sizə, məndən bu qədər, Sarı Səfradan.